İşğal nəticəsində Ermənistanın Azərbaycanın azərbayana vurduğu maddi və mənəvi zərərin ödənilməsi və qarşı tərəfdən təzminat tələb olunması beynəlxalq hüququn norma və prinsiplərinə tam uyğundur. Ermənistan 1-ci və 2-ci dünya müharibəsinin işğalçı dövlətləri kimi Azərbaycan xalqından üzr istəməli və töhrətdik vəşiliyin cavabını verməlidir. Millət vəkili tarixçi Anar Skəndərov deyir ki, dünyada belə bir təcrübə əsrlərdir ki var. İkinci Dünya müharibəsindən sonra Almaniya İsrailə, İraq 1990-cı ildə Kuveyti işğal etdiyinə görə bu ölkəyə təzminat ödədiyinə kimi Ermənistan da Azərbaycanın vurduğu küllü miqdarda zərərə görə məsuliyyət daşımalıdır. İkinci Qarabağ müharibəsi başlanarkən Azərbaycanın hərbi mühafizə orqanlarına ən böyük uğurun nədən ibarət olduğu düşmən hansı ərazidə ən dəhşətli hərəkətləri törədibsə, cinayət tərkibli hərəkətləri. Bu gün o cinayət işlərinin hamısı açıqdır. Yəni düşmən hansı cinayətləri törədib və Azərbaycanə dəyən ziyan nə qədərdir? Bu gün Azərbaycanın hüquq mühafizə orqanları ilə yanaşı bu işdə işte məşğul olan xüsusi orqanlarda dəyən ziyanı hesablayırlar. Təbii ki, bir dövlət olaraq biz İddiamız hara qədərsə o qədər gedəcək. Dünyanın ədalətli məhkəmələri hardadırsa, biz o məhkəmədə öz iddialarımızı irə süreceyik və tələb edəcəyik. Tələbimiz nədən ibarət olacaq ki? Bizə dəyən ziyan ödənilsin. Ermənistan zəifdir, güclüdür, can verir, can vermir. O bizim problemimiz deyil. Bizim problemimizdədir. Bizə nə qədər ziyan dəyilibsə o ödənilməlidir. Həm 1-ci dünya müharibəsi, həm də 2-ci dünya müharibəsinin təcrübəsi var. Təcrübə nədir? Məğlub olan dövlət, əgər ilk əvvəl hücum tədqiqasını istifadə edib minlərlə insana mənfi edibsə, onun var dövləti hər yerdən keçibsə, onun yaşadığı evi, işi, yeri yisan edibsə, Albaniya ki və dövlət ona hesabatını verdi. Yaponiya ki dövlət ona hesabını verdi. Tək də dünya müharibələri yox, ümumiyyətlə müharibənin qanunundur. Məğlub tərəf təzminat ödəyür. Hətta məğlub tərəf necə axı məğlub tərəfdə 30 il ərzində Azərbaycanın torpaqlarını yerlə işar edib. Bəs onun cavabını kim verməlidir? O təzminatı kim ödəməlidir? Təbii ki məğlub tərəf Milli vəkilinin sözlərinə görə 30 ilə yaxın müddətdə öz torpaqlarından didərgin olan soydaşlarımız da ayrı-ayrılıqda dəymiş ziyana görə Ermənistanın məhkəməyə verə bilər. Vətəndaşlarımız fərdi şəkildə və ya qrup halında Ermənistandan beynahaq məhkəməyə şikayət edə bilərlər. Əsas məsələ şikayətin düzgün tərtib olunmasıdır. Bir abidə yox, heç bir yaşayış evi də qalmayıb və bunun da hesabı verilməsə, onda deyən ki, dünyada başqa acı naxçələr də ola bilər. Qoy bütün dünyaya Acı dərs olsun, ibrət dərs olsun sizə. Kimsə kimsənin torpağını işğal etməməli. Kimsə kimsənin soyqırma məruzə qoymamalı. Kimsə kimsənin təbiətini ekoloji vəraləyə qoymamalı. Və mən əminəm ki 44 günlük müharibənin nəticələri də göstərdi ki Azərbaycan bir xalq olaraq, bir dövlət olaraq hər şey qadirdir və Azərbaycan ona deyə ziyanın təzminatını da alacaq. Həm də qanunu yolun, hüququ yolundan alacaq. Qısacası tarix təkrarlanır. İşğalçı sətörləklərə millələrin cavabını gec ya tez verirlər. Ermənistan da vandal əməllərinə görə Beynəxa Ədalət Məhkəməsinin qarşısında cavab verməli olacaq.